Qarabağ məsələsində Azərbaycana kimsə təsir eləyə bilmir. Etmək də istəmir. Burada ortada qalan Ermənistanın sözünü deyən, bəzən isə ona dəstək verən Fransa və İran var. İran da Qarabağ məsələsinə qarışmır. Artıq Bu bir görünmür, mənalıdır. bəli. Ha, İranın narahat olduğu məsələ, belə deyək, Azərbaycan, Ermənistan sərhəd məsələsində, Zəngəzur məsələsi ilə Zəngə, bəli. bağlıdır. Bu da anlaşılandır. İran özü hər tərəfdən mühasirədədir, belə deyək, ABŞ sanksiyaları vəsait. Çıxışları məhdudlaşıb. O da əslində Azərbaycan üçün Ermənistan düşmən ölkə olsa da biz onu birbaşa olaraq heç zaman təhdid eləmirik. Amma İran bəzən açıq deyir ki, məsələn, hansı hallarda mən Zəngəzura girəcəm? Belə müttəfiq olur mu birisinin ərazisinə? O deməlidir ki, məsələn, Ermənistan istəyərsə mən ona hərbi texniki yardım göstərəcəm. Bu başqa bir şeydir, amma aşikar şəkildə deyir ki, mən ta ki Zəngəzur ərazisinə girəcəm. Orada bir konsulluq da açıblar.